Qesariyada İtalyan adlanan alayın yüzbaşılarından biri olan Cornelius adında bir nəfər vardı. Dindar və bütün ev əhli ilə birlikdə Allahdan qorxan bir adam olub, xalqa çox sədaqə verər və daim Allah'a dua edərdi. Günün 9-cu saatı radələrində rəyadı aydın gördü ki, Allahın bir mələyi yanına gəldi və ona: "Ey Cornelius, dedi Nadir ya Rab duaların vəsədəqələrin Allahın qarşısına çıxdı diqqətini cəlb etdi indi Yaffoya adamlar göndər və ləqəbi Peter olan Şimon adlı adamı gətirt o evi dəniz kənarında olan Şimon adlı dappağın yanında qonaqdır sənə elə sözlər söyləyəcək ki sən bütün evəhlinlə bərabər rilas olacaqsan. Korneliusla danışan mələk çəkildikdən sonra o nökərlərindən ikisini və ona daim xidmət edənlərdən dindar bir əskəri çağırdı. Hər şey nəql edib onları Yaffaya göndərdi. Ertəsi gün onlar yolda gedib şəhərə yaxınlaşarkən 6-cı saat radələrində Peter dua etmək üçün dama çıxdı. Aclıq hiss edərək yemək istəyirdi. Yemək hazırlanarkən Peyterin üzərinə bir vəjst halı gəldi. Göyün açıldığını və dörd güşəsindən asılmış böyük mələfəyə bənzər bir cismin yer üzərinə endirildiyini gördü. İçində yerin hər növ dörd ayaqlısı, vəhi heyvanlar, sürünənlər və göy quşları vardı. Yə ona bir səs gəldi. "Peyter, qalx, kəs və ye." Peyter isə dedi: Xeyr, yarad. Axı mən əsla murdar və ya natəmiz şey yeməmişəm. Yenə ikinci dəfə ona səs gəldi. Allahın təmiz dediyi şeyləri sən murdar sayma. Bu 3-cü dəfə təkrar oldu və cisim yenə göyə qaldırıldı. Peter gördüyü rəyanın nə demək olduğuna təəccüblənərkən budur. Cornelius tərəfindən göndərilən adamlar Simonun evini soruşub, qapı ağzında durdular ləqışqırıb sual verdilər. Peter ləqəbli Şimon burdadır? Peter röyaya barədə düşünərkən ruh ona dedi: "Budur, üç nəfər sənə axtarır. Dur, aşağı eğin və heç tərəddüd etmədən onlarla get, çünki onları mən göndərmişəm." Peter aşağı adamların yanına düşüb dedi: "Axtardığınız adam mənəm. Nə iş üçün gəlmisiniz?" Onlar isə dedilər: Bütün Yehudi xalqının rəğbətini qazanmış. Sale, Allahdan qorxan bir adam olan yüzbaşı Kornelius müqəddəs bir mələkdən əmr aldı ki, səni öz evinə gətirtsin və sənin söyləyəcəklərini eşitsin. O vaxt Peter onları içəri çağıryb onlara qonaq pərvərərlik göstərdi. Ertəsi gün qalxıb onlarla yola çıxdı və Yafqadan olan qardaşların bəziləri də onunla getdilər. Obri gün Qaysariyəyə çatdılar. Kornelius öz əqrəbasını və yaxın dostlarını bir yerə çağırıb onları gözləyirdi. Peter içəri girəndə Kornelius onu qarşılayıb ayaqlarına düşdü və səcdə etdi. Peter isə onu qaldırıb dedi: "Dur, mən də bir insanam." Korneliusla söhbət edərək içəri girdi və çoxlu adamın toplaşmış olduğunu gördü. Və onlara dedi: Öskə xalqdan olanla ünsiyyət qurmaq yahut onun yanına getməyin Yehudi üçün qadağan edildiyini siz bilirsiniz. Amma Allah mənə bəyan etdi ki, heç bir adamı murdar və ya hut natəmiz saymayım. Buna görə mən çağırıldıqda sözsüz gəldim. Beləliklə soruşuram: Hansı iş üçün məni dəvət etdiniz? Karnelius dedi. Dört gün bundan evvel öz evimde bu saate kadar oruç durdum. Ve dokuzuncu saatin duasını edirdim. Ve budur. Parlak palsar giymiş bir adam karşımda durup dedi. Karnelius, senin duan eşdildi Ve sedegelerin Allah'ın dikkatini celbetti. etti. Şimdi adamlar gönder. Danış kenarında dappaq Şimonun evində qonaq olan Peter ləqəbli Şimonu çağırtdır. O gəlib səninlə danışacaq. Elə o saat mən sənin yanına adamlar göndərdim. Sən də yaxşı etdin ki gəldin. İndiviz hamımız Allahın sənə əmr etdiyi hər şey dinləmək üçün burada Allahın qarşısında hazırıq. Peter də ağzını açıb dedi: Doğrudan da dərk eliyirəm ki, Allah insanların kimliyinə baxmaz. Amma hər xalqdan olub ondan qorxan və haqq iş görən ona məqbuldur. O İsrail oğullarına kəlamını göndərdi. Hamının Rəbb-i olan İsa məsi vasitəsi ilə sulh müjdələdi. Yahyanın təbliğ etdiyi vəftizdən sonra Qalileyadan başlayaraq Bütün Yahudeyada nə baş verdiyini bilirsiniz. Allahın nazaretli İsa'nı müqəddəs Ruh və qudrat ilə necə məhksetdiyini, onun yaxşılıq eliyərək İblisin istibdadı altında olanların hamısına şəfa verib dolaşdığını bilirsiniz. Çünki Allah onunla bərabər idi. Onun Yehudilərin məmləkətində və Yeruşalımda etdiyi bütün işlərə biz şahidik. Onu çarmıxa çəkib öldürdülər. Allahsa onu ölümündən sonra 3-cü gündə diriltdi və bütün xalqa deyil, ancaq Allah tərəfindən əvvəlcə seçilmiş olan şahidlərə, yəni ölülərdən dirilməsindən sonra özüylə yeyən, içən bizlərə açıqca göstərdi Dirilərin və ölülərin Allah tərəfindən təyin olunan hakimi odur deyə xalqa təbliğ edib şahidlik eləməyi bizə əmr etdi Ona iman edən hər insan günahlarının bağışlanmasını onun adı ilə alacaqdır deyə bütün peyğəmbərlər ona şahidlik eləyirlər Peter bu sözləri hələ söyləməkdeyikən Təbliği eşidənlərin hamısı üzərinə müqəddəs Ruh nazil oldu. Peter ilə bərabər gəlmiş sünnətli imanlıların hamısı çaşdı. Çünki müqəddəs Ruh ən əməğ digər xalqların üzərinə də tökülmüşdü. Çünki onların yad dillərdə danışdıqlarını və Allahı məd etdiklərini eşidirdilər. O zaman Peter dedi: "Bizim kimi müqəddəs Ruhu alan bu adamlara Kim suyu qadağan eləyə bilər ki, vafiz olsunlar. Və İsa Məsih adı ilə vafiz olmalarını əmr etdi. Sonra Petrəyə gəlbərdilər ki, onların yanında bir neçə gündə qalsın.